Xosrovyan və Mkhitaryan. Bu erməni terrorçular 1-ci Qarabağ müharibəsi dövründə və sonradan əsir götürülən azərbaycanlılara qarşı insanlığa sığmayan işgəncələr verib. İşğal olunmuş Azərbaycan rayonlarının talan olunmasında yaxından iştirak edib. Hətta bir neçə əsirə işgəncə verərək qətlə yetiriblər. Bir ayda davam edən məhkəmə prosesi başa çatdı və onlar öz layiqli cəzalarını aldılar. Bir aydır ki, məhkəməsi davam edən erməni terrorçular Xosrovyan və Mkhitaryan bugün Azərbaycan məhkəməsi qarşısında mühakimə olundular. Onlar məhkəmə istintaqı dövründə ittiham olunduqları bütün maddələr üzrə cinayətləri sübuta yetirildiyi üçün məhkəmənin qərarı ilə hər birinin ayrı-ayrılıqda 20 il həbs verildi. Həm istintaq dövründə, həm də bir aydır davam edən məhkəmədə erməni terrorçular bir-birinə zidd ifadələr verməklə özlərini yalnız Azərbaycan sərhədlərini pozmaqlarına görə qismən təqsirli bilirdilər. Ancaq aparılan araşdırmalar, zərər çəkmişlərin ifadələri və məhkəməyə təqdim olunan dəlil sübutlar onların ittiham olunduqları bütün maddələr üzrə təqsirkar olduqlarını və əsir götürülən azərbaycanlıları 30 il müddətində işgəncə verdiklərini və cinayət əməlləri törətdiklərini sübuta yetirdi. Bugün sonuncu dəfə Alyosha Xosrovyan və Lyudvik Mkhitaryanın cinayət işi üzrə məhkəmə prosesi keçirildi. Hakim Elbəy Allahverdiyevin sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxslərin vəkilləri çıxış etdilər. Müdafiəçilər çıxışlarında məhkəmə iclaslarının qanunun tələblərinə uyğun aparıldığına görə təşəkkür etdilər. Məhkəmə, yəni Xosrovyan Alyosha barəsində yalnız Cinayət Məcəlləsinin 318.2-ci maddəsi ilə təqsirli bilinir. Hakim Xosrovyan və Mkhitaryana çıxış üçün son söz verdi. Mən Azərbaycan Respublikasının prezidentindən, Azərbaycan xalqından, möhtərəm prokurordan və sizdən xahiş edirəm, yalvararaq sizdən xahiş edirəm ki, mənim günahlarımı bağışlayasınız. Həmin olduğum ərəfədə də mən heç bir əsir... Mən çox xahiş edirəm, Azərbaycan Respublikasının prezidentindən də, Azərbaycan xalqından da mənə rəhm eləsinlər, məni bağışlasınlar elədiyim günahlara görə. Türməni görmüşəm Azərbaycan Respublikasında burada. Daha sonra məhkəmə hökm çıxarmaq üçün müşavirəyə yollandı. Cəzasının ilk 7 ilini həbsxanada, digər hissəsini ciddi rejimli cəzaçəkmə müəssisəsində çəksin. Cəzaçəkməsinin başlanğıcı 3 oktyabr 2020-ci il tarixdən hesablansın. Barəsində seçilmiş şərt dövründə qəti imkan tədbiri hökm qanunu qüvvəyə minənədək dəyişdirilməsin. Erməni terrorçuları tərəfindən işgəncələrə məruz qalmış zərər çəkmişlər məhkəmənin ədalətli hökm çıxardığını, gec də olsa haqq ədalətin bərpa olunduğunu bildirdilər. Onlara valla nə cəzası verilsə, bundan da artıq cəza verilsə yerinə düşərdi. Allah qoysa o birilər də tutub yətirərlər, onlar da mühakimə edərlər. Hökmdə qeyd olundu ki, təqsirləndirilən şəxslərin cəzalarının ilk 10 ilini həbsxanada, digər hissəsini isə ciddi rejimli cəza çəkmə müəssisəsində çəkəcəklər. Qeyd etdi ki, dövlət yanlısı təqsirləndirilən şəxslərin hər birinə 20 il cəza istəmişdi. Rəşad Vəkiloğlu, Samir Göylərli, Space Xəbər.